Azərbaycan sülhsevər sabit ölkədir və biz hər zaman öz müstəqilliyimizi, sabitliyimizi qoruyacağıq. Bunu birinci vitse-prezidenti Mehriban Əliyeva Heydər Əliyev Fondunun uşaqlar üçün təşkil etdiyi ənənəvi bayram şənliyində çıxışı zamanı deyib. Birinci vitse-prezidenti bildirib ki, 2018-ci ildə ölkəmiz üçün əlamətdar il olub. Artıq 15 ilə yaxındır ki, biz ölkəmizdə ötən ili yola salırıq və yeni ili qarşılayırıq. 2018-ci il ölkəmiz üçün çox əlamətdar il idi. 100 il bundan əvvəl Azərbaycan xalqı müsəlman dünyasının ilk demokratik respublikası olan Azərbaycan Xalq Cümhuriyyətini yaratmışdır. Bu il 2018-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyini həm ölkəmizdə, həm də bir sıra xarici dövlətlərdə ən yüksək səviyyədə qeyd etmişik. Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən cəbhəboyu zonada olan Müdafiə Naziri General Polkovnik Sakir Həsənov və Nazirliyin digər rəhbər heyəti ilə texnikaların döyüş hazırlığını yoxlayıb. Bu barədə TV8-ə Müdafiə Nazirliyində məlumat verilib. Müdafiə Naziri hərbi hissədəki şəraitlə tanış olaraq hərbi texnikalara baxış keçirib, onların heyətlərinin hazırlığını yoxlayıb və döyüş tətbiqi ilə bağlı müvafiq tapşırıqlar verilib. Gəncədə təmizlik idarəsinin işçisinin avtomobil vurub. Hadisə şəhərin Nizami Gəncəvi prospektində qeydə alınıb. Şəhər sakini təmizlik idarəsinin işçisi 1952-ci il təvəllüdlü Şərifova Gülşöhrə yolu süpürən zamanı avtomobil onu vurub. Müxtəlif bədən xəsarətləri alan qadın dərhal xəstəxanaya çatdırılıb. Faktla bağlı hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən araşdırma aparılır.